Leyla'nın başına bizim hava var gezeli. Bu mu ne zengele? Bunu diyen nese işi çıkıyor? Bundan makineyi yanına görmedi. Alo. Ay kanka, haradasın? Haradasın kanka? Ay, çaysaya gedem, uşaqlar beni gözlüyor. Ne olubdu? Haradasın, neticeyim deme, haradasın? Ay, sana demirəm, çaysaya gedem. Ne olubdu? De görüm, ne olubdu? Demirəm, haradasın? Yerini deme, ma, tez elə. Ay, ücret, ben kendin çıxacağındayım, çaysaya satıram. Ay, tez bize gələ bilərsən. Ay, ne olub ki? Neye gəlim sizə? Ne var? Ay, kapıda sustaş değil, deyə kazio lazım. Ne olub ya, sağ zəncələdi? Sağ kazio lazım, deləmi? İndi gözdə gəlirəm, gözdə orada. Qadan almayı nədə sənin? Ölmüydün nə bəd? Hər axşam işdən gələndə sən gətirib qəşək gəzdirəcəm burada. Qadan almayı nədə sənin? Ay nənə, nə əziyyət var, qurban olum sana. Babala, bu kimi beynini əzirsən bəxtinə? Ay molla baba, nənəm deyin nənəm. Gəzdirirəm, qulluq eləyirəm, duasını qazanıram. O nənəni manqalı, özü də onun qulluğunu eləyəcəm. Mən də dulam, o da duldur. Əli çək, ay molla baba, heç utanırsan, yekə adamsan, 80 yaşında arvatdır. Həcələ çək sən heç. Həs səsimə uğraş gədəm, molla babamla çox biləsən. Gəzirsən, dağlar qoynunda qoynunda. Bala gördüm anasını, ağlar qoynunda qoynunda. Bak bu natik görmə, bu ne piyadadır? Bu maşını düşmüşdür lotaryadan. Ay natik! Ay sen ne varsan, hara geçsin böyle? Heç ne, çaysaya gelirim. Ben niye piyadasın, ben eşitmiştim sen lotaryadan maşınudur sana. Düz deyildi, benim tası alınmadı da. Niye başa çıkmıyorum, niye alınmadı ki? Heç ne, getdim maşını almağa. Bu da maşın ağ idi. Ben dedim kırmızı istedim, ben kırmızı hoşlanırım. O dedi ağ, ben dedim kırmızı. Sonra ne oldu? Heç ne, ben ağ maşını hoşlanmıyorum axı. Haçar tutulardım suslarına dedim, ben lotaryaya 1 manat vermemiştim. Onu verin, ben çıkayım dedim. Allah akıl versin. Gör, çıxırmıyor. Bak gör, çıxır, gör, saat içeri ver. Yok gördüm, çıksan sen de. Geldin mi gördüm, çıksın, geldin mi? Hadi gel, bak hadi, hadi gel. Hadi gel, hadi gel. Hadi yaşça baksın ağaç. Neçə saati sen gözlerim, haradaydın? Bana da laf et, tezada haradaydın? Harada olacağım, işteydim da işte, işte. Nənə Allahdırma, yanına demə işteydim. Mən bilirəm ki, sən katibənin yanındaydın. Mənə deyirlər, sən katibənlə mənə alarsan, inanmırdım. İndi öz gözlərimlə gördüm. Harada görmüşdüm mənə, nətər gördüm. Nə olur ma, nə olur, bu gözəlliklər var adam. Kim o? Az bir özünə gəl, mənə kiminlə gördün sən? Gəlmişdim sənin iş yerinə. Mən gördüm ki, katibən sənin qucağında oturur. Bıy, nə gördün ya, dəlim oldu qəyə? Az o mənim katibəm deyildi. Əlövsətin katibəsi idi. Yəə, elə bilim sən katibəndi. Artınızı da bilmem. Ahoy künem çikor künem noz badan gıştala. Ahoy künem çikor künem noz badan gıştala. Gıştala yeng. Ben de size gedirdim. Yaxşı oldu sizi burada gördüm. Hə, laf yaxşı, buyur eşitirəm. Həkim, yadınıza gəl, kəftə bundan qalaq yanınıza gəlmişdim. Yadımdadır, buyur eşitirəm. Həkim, yadınıza gəl, sizə dedim, bir qorxulu yuxu görürəm. Müdür mənə dalından qaçır, mən qaçıram, müdür qaçır. Sonra sizin yanınıza gəldim ki, həkim, mən belə bir yuxu görürəm. Hə, yadıma gəlir, davam elə, danış. Siz də mənə dediniz, qaçmayın birdən. Sonra mən də qaçmadım, müdür gəldi, məni tutdu, dedi sənin maaşına 10% əlavə eləmişəm. Yəni, Allah sizin köməyinizə dursun, yaxşı gəldim sizin yanınıza. Nəsə, indi daha betər yuxu görmüşəm, həkim. Daha betəri nədir ki? Danışıyorum. İndi yuxuda bir qapı görürəm, həkim. Qapının üstündə bir yazı yazılır. Mən qapını təliyirəm, açılmır. Təliyirəm, açılmır. Kə,
çok meraklı yuxudu. Bəs o kapının üstünde ne yazılmıştı? Yazılmıştı ki, kapını özünüze çekin. Allah sana kömük olsun. Ve yaxşı, kapının üstünde yazılır ki, özüne çek. Sen de İtalyansan. Ve özüne çekseri girdin ha. Yaşı adamsız her şey. Ya bu böyle hasar şeyin, bu ne vaxtında demirdin? Ben sana neler deyebilirdim bunu. Birinci sefer bu yuxumla danışsan. Ay hakim, hemen yuxuda sen de var edin. Ben kapını tələdikçe, kapı açılmayanda sen de bana bakıp hihihihihihi gülürdün. Ha sen o nasıl baba doğru mu? Ay ha oldu. Bir dakika olma da su kopatabilirim. Gel iyi bir sen. Gidelim. Tamam abi baba. Tamam abi baba. Herden ne yaşınız? Ay herden ne yaşınız? Ay baba sana işimiz düşük. He ne işimiz düşük be dene. Ay baba sen kadın al ne olur bize biraz pul verden ha. He kız kızın aynen ben pulum var benden gel kuş çeşini. Ay baba ne olur ver daha. Ay niye çıkırız pulu? Ay baba özümüze iş kuracak. Afrika'dan şirket verecek. Onu ehilleştirip satacak sirklere. Hansı sirkə satacaqsınız o bağ o şirləri? Elə kəndimizin sirkinə. Ay köpə oğlum, kəndimizdə sirk var. Ay baba, tələsmirik. Ha vaxt kəndimizdə sirk açılar, onda satarıq. Onda şərt edinə kəndin başına gəlir, oradakı başdanağını verir. Ay baba, və bizim kənddə bank yoxdur axı. Ay şirin qədər qalmış, ki mən də tələsmirəm. Nə vaxt kəndimizdə bank olar, onda sizə pul verəm. Gidin qocam, gidin. Salam ha, salam Mülük. Ne olub, yaman narasın, ne qazsın elə? Ay, bir küp qızıl tapmışdım. Gətirdim bura bağlı dibinə bastırdı. İzini kirmək üçün də kağıza yazdım boydum ki, mən bura qızıl bastırmamışam. Tapışdırdım bu ağaca. Sonra geldim ki, yoxdur kızım. Ay, nəfis oldu, indi kimdən şübhələnsin, şübhələndiyim var mı hiç olmasa? Ay, kimdən şübhələnmirəm, hamıdan şübhələnəm, hamıdan. Hamın göz məndədir. Bir dənə Fazildən şübhələnmirəm. Niyə? Ay, kağız yazıb qoymamışdım bura izi tirmək üçün ki, burada qızıl yoxdur. Ay, da kağızın yerinə bu kağızı qoyublar. Ne yazılıb ki o kağızda? Burada yazılıb ki, bu bir küp qızılı mən götürməmişəm. İndi sizə Fazil, mən inanıram o Fazilə. Tək hamı o kimi olsun. Ay qardaşlar, o görüntüdəki qələm qaçdı qızın canı, bir nəzir ver. Ay bacı, bir nəzir ver. Ay xala, ay bibi, bir nəzir ver. Çörək pulu ver, çörək pulu. Ay bibi, 10 qəpik çörək pulu ver, Allah xatirinə. 10 qəpik, çörək 50 qəpik olur. 50 qəpik çörək pulu ver. Ha dostum, necəsən? Nə var, nə yox? Çox sağ ol, Natiq müəllim, çox sağ ol, yaxşıyam. Hə, dostum, işlər nə təcridir? Belə də, Natiq müəllim, şükür dolandıq. Ha, çox şükür, çox şükür. Natiq müəllim, çoxdan da gəlmişsən, mənim nəzirimi bir də. Ha, yaxşı, deyək o. Natiq müəllim, olan sizə bir sual verim. Ha, ver dostum, ver, ver. Ay Natiq müəllim, sən qabaq mənə 20 manat verirdin nəzir. Sonra 10 manata saldın, indi 5 manata saldın. 20 manat verəndə subay idim, rəhdən verirdim. Sonra evləndim, 10 manat verdi. İndi də uşaqsad oldu, 5 manat verirəm. Yəni ki qazanalım, xərc çoxaldıqca pula qənaət edirəm. Ayıb olsun, ay Natiq müəllim sənə, heç səndən gözləməzdim. Niyə, nə olub ki? Siz utanmısınız, mənim pulumdan ailənizi dolandırırsınız.